Bala, bu maşınkanı götürmüşsən, hə? Qoy yerinə də. Demirəm ki, götürmə. Yaxşı eləmsən, götürmüşsən. Amma qoy yerinə də, işlədəndən sonra qoy yerinə də. Bala, min dəfə gərək deyəsən, hə, hamısına. Ooo! Sağ ol, mənim qardaşım. Sağ ol, mənim qardaşım. Şuşaqlar, salmasın. Olsa, bir də saçım əvləzlərdim mənə. Kliyet gəldi. Mən qardaşım, sənə demişəm ki, gəlməzdən bir gün əvvəl mənə xəbər elə. Mən sənə qabağa salım da. Özü də sabah da məktəblər açılır. Özüm səndə nə qədər adam gəlib gələcəyini. Başa düşürəm. Nə, sıxışdıranmazsan mənəli ya. Çox da öldürüm. Yəni, kliyetin çox da qaldırırsan. Otur bir dənə, səbirli ol, bir şey fikirləşərik. Gözlüyüm, otur gözlüyüm. Səbirli ol, fikirləşərik. Kantofkan elə bil, mən vurmamışam axı. Hə, o gün mən tələsirdim, elə tez bazar düşdüm, mənə də vurdurdum, getdim. Baxan kimi bilirəm ki, mən vurmamışam da, bunu başqa adamdırım. Bıra, belə eləmədə, indi mən bunu necə düzəldim? Belə bir kantofkanı balta ilə vurub. Demirəm, ey təşməyə yağmayacaq. Prosta, indi nə bilim, hərə özünü açıb bir dənə yer, adını da qoyub sənətkar. Sənət bu deyil axı, sənət bu deyil. Gəl, indi bunu düzəldim. Yox, mənim qardaşım, qonaq ol. Beş pantof. Bilsəydim, onun yerinə sənə başlı qırx ağrım. Atırım mənə. Bir dənə sigəyə çəkim, gələrəm. Yaxşı. Düz keçir, sala. Arada bir gəl kantofkağı vururum. Nə oldu ya bu? Atova salam deyərsən. Qasim, bir tane iqtay ver, limon da qoyarsan. Bak, başını yenə dön. Hala, səhəddim də karenvanın da çıxınləndir. Ondan da öl. Nəysə, arada bir gəl baş vəl gəzdirim. Qardaşım da çayı şikolatsız istirə, bax da indi. Abedin də vaxtıdır, deyəsən. Dəyərəm, bir dənə də sigəyə çəkim, dəyərəm. Ooo, salam mənim qardaşım. Salam, qardaş, salam. Necəsən? Düşünün. Çox düşünün. Burad, 5 dəqiqə bizi bağışlaya bilərsən. 5 dəqiqə. Mən bir dənə sigəyə çəkim gəlirəm. Çək, çək, fərdə çək. Telefonla da danışacam. Sənə söyləyərsən. Hə, heç nə. Məllimin oğuludur, qardaşım. İndi sən qıraq adam dövsən ki, sən özümüz üçünsən. Bir dənə bunu yola verim. Problem. Oturarsan sən. Qardaşımın keyfi, necəsən? Sağ ol, sən necəsən? Qardaşım, necəsən? Bir dənə maşınka ilə boş qoyda, bir dənə xant qoyunda saxta. Otur, otur, ola əziyyət çəkmə, özüm eləyərəm. Haradadır? Beyni üstü biraz sağlamakçılıqdır. Elbisə əsgəri işim var idi, nə olub raketdən? Qardaş, mən 2 il yox əsgərdən qayıtmışam. Məzələ nəsən, Allah? Sənə vaxt necə tez keçir, buraqda. Öpürəm, buraq, dönüşərik. Davay. Müftəxor oxuraş. 3 maatı verməmək dərdinə gəl burda. Bu biri nə oldu ya, Lara? Yarım saat deyək. Sən mən yarım saatdə başımı qırxanmaz sonra. Qardaşım, müəllimin oğuludur da bu. Mənə yola ver, mənə başa düş. Sən özümüz küsən. Yavaş başlayaq da biz mən biraz tələsinəm. Otur, otur mənə qardaşım, otur. Burad, neyinə dön? Sən satdın maşını, hə? Hə, satdım, getdim. Belə baxanda, rəsxodlu maşını idi, satmalıydın. Nə rəsxodu var idi, yox? Günəlli mat benzin yandırırdı. Hə,
Hədə belə baxanda 50 manat nədir ki, hə? Qardaş, dirəmə də. Necə qardaşım? Dirəm, diriyirsən, biraz aralış. Yox, indi iş əsasında qardaşım istər-istəməz. Qaqaş. Hayca. Dirəmə. Mənə gözüm üstə. Qardaşım, ay qardaşım. Qarat, o toxundan bir dənə, bir iki dənə qoyayım, gedim də baş verin. Səncə, keçəndə vəkindən verir, mən özümün ayaq iyi gəlirdi onunla. Bırrım tutulmuşdu da, bir abırçılı bir, başqasını da baş verin. Bu nə deyil? Öpürəm, bura. Davay, sağ ol, üzücə yaxşıma. Sağ ol mənim qardaşım, Allah tərəfi dolu eləsin sən. Sağ ol, Allah tərəfi sağ eləsin. Qulluğundayam ha. Atırım da mən. Sağ ol, ey kim? Sağ ol qardaşım. Dünən səndən usta 4-də danışdıq, dedin 4-də burada ol, saçı bir dənə həll eləyərsən. Danışmışdıq ki. Hə, hə, nə seçim var ki, öndə? Danışmışdıq, öbrət. Dayı, nə deyim, dursun da. Otur, otur. Usta, bir sən bu saçımı necə elək, bir də yanlarım var, yanlarım götür, bu aşağıdan yuxarı çoxalanda belə pilərkən kimi. Amma çox ağartma. Bu üstündə həmişəki kimdə özüm bilsən, keçən dəfə kimi normalini düzət, kantofkan çox qaldırma yuxarıda başa dön. Bir də arxasında bilsən necə, mən saçımı arxaya darayım axı həmişə belə. Arxasında elə götür ki, qıraqdan baxan elə bilsən saçımı daramamışam, amma mən daramış olum. Pol box. Şo, qardaşın sənə üçün bir dənə ideal saç hazır elədi. Murat, bunun elə ki, dəyişmədiyi heç nə. 100 var sən 40-ında saçmı. Necə dəyişmədi? Güzgün durur. Bir dən tutun. Alo. Salam mənim qardaşım. İşdəyəm, hə, işdəyəm. Bu, Allah xoşbəxt eləsin, Allah xoşbəxt eləsin. Həni, qırxmırıq ki, bəy başıdır da, qırxarıq. Klientim... Klientim yoxdur, yox, boşam. Amma bax, tez gəl, geciksən... Geciksən, hə, ocaq yer qalmayacaq sənə. İndi, sən qardaşsan da, qıraq adam dövsən. 100-dür, 80-də eləyərik, problem deyil. Bırax, bu... Qadan alın, mən onu götürsəm, orada biz-biz qalacaq. Mən biləm də, indi istəyirsən götürüm, mən fərqi yoxdur. İstəyirsən götürüm. Qalsın, qalsın. Gəl qadanam, gəl. Qardaşım, salam. Obyektəyəm, axşam gəl borcunu verim sən. Gəl axşam sən borcunu verim. Davay, öpürəm. Qardaşım sənə saçıqı rahat qırxıcaq. Usta, başıva dönərəm. Saat 6-da toyda olmalıyam. Bir də mənim başımı tez eləyə bilərsən. Vallah, bax, qardaş bayaqdan gözləyir. Özünüz əl eləyir, mən nə dönücəm? Qardaşımsan, babak gecikirəm, yaxın dostumun toyudur. Bir dənə olar. Problem yox, mən qardaş, buyur. 5 dəqiqə, 5 dəqiqə həll edir. Qardaş, ona dəqiqə. Çox sağ olun. Usta, qurban olun, biraz tez elə, evdəkilər paltarları ütülüyür. Mən bir də saçımı tez elə, geyim paltarımı geyim çıxım. 6-da toyda olmalıyam. Saat elə 6-ın yarısıdır da, sən nə vaxta çatacaqsan? Sən şeylə, mən toyda olacam da, sən mən çatacam, sən narahat olma. Yaxşı. Davay, davay, tez, tez, tez. Qardaşım bayaq bir dənə bəyisə çıxıqdı. Həştadma, dədən, dedim, GİT! Sən kimi toyna girdin? Sağ ol, usta, mən tələsim qaçdım mən. Sağ ol, mənim qardaşım, həmişə toyda. Sağ ol. Brat, başvurdum, sənə saçıvı sabah qırxaram da, indi istəyəm rəmək yola verim. İndi yorulmuşam, saçıvı qırxsam pis gündə çıxacaq. Brat, haycan. Sən axırınızda bir mənə saçıma 2 il bundan qabaq qırxmışsan. Buna var sən, onun da yarısını özüm qırxmışam, emə. Bak, buna var, saçımın uzunluğuna var, özüm üstüsən deyə-deyə belə də eləmək olmazdı, ayıbdaxı. Düzgün dövdür.
Qardaşım, ay qardaş. Brat, səni canlı yerə. Bir dənə saçımı yuyum da başıma dəyəm. Brat, keçə belə də açsan, gir içəridə yaxın. Hayır, olmuş gibi.